Salam əziz tamaşaçılar, əziz Tural televiziyasının izləyiciləri. Saat 5 efirində Tural TV-nin canlı yayınında AK Partiyanın başkanı Tural Abbaslıdır. Biz bugün ölkə gündəmindən bir yerdə, təbii gündəmdə olan məsələləri, daxili, xarici, dünyada baş verən məsələlərlə bir yerdə, həm də son günlər çox ciddi müzakirə predmeti olan rus dilli təhsil məsələsini müzakirə edəcəyik. Mikrofonu birləşdirmək yadımızdan çıxır təbii ki. Və rus dilli təhsil olsun mu, olmasın mı? Belə mövzunu qoymuşum. Amma gündəmimizdə çoxlu məsələlər var. İstər Türkiyədə baş verən bu mübariz məhkəməsi məsələsi ətrafında böyük müzakirələr gedir. Tofiq Yaqublu məsələsi, onun aclığı ətrafında müzakirələr var. Hal-hazırda indi vəziyyət necədir, onu da Tural bəydən soruşacaq, görək məlumatlar var mı? Və təbii ki, digər problemlərimiz var. Və rus dilli məsələ ilə bağlı da çox maraqlı tarixi açıqlamalar da verildi. Hikmət Azizadənin açıqlaması ətrafında müzakirələr gedir. Çingiz Abdullayevin açıqlamaları ətrafında müzakirələr gedir. Amma hər halda təhsil sahəsində bugün ölkənin gündəmidir. Təhsil sahəsində çoxlu müzakirələr var. Bəy, xoş gəlibsiniz. Xoş gördük. Necəsiniz? Sağ olun. Siz yaxşı olasınız. Dəvət üçün də təşəkkür edirəm. Tural bəy, xoş gəldin. Gələcəyin lideri. Bax, tamaşaçılar. Sağ olsun. Cənab, yazırlar. Adil Qeybulla niyə siyasətə girişir? Mən bilmirəm, Adil Qeybulla nə eləyib ki? Yəqin Adil bəyin o bəyanatınla bağlı birisi Adil bəyin bir bəyanatı oldu ki, mən belə görürəm ki, müxalifətdəki bəzi qüvvələr Tofiq Yaqublunun vəziyyətindən yararlanmağa çalışırlar və yaxud da ki, onun vəziyyətini ağırlaşmağında maraqlıdırlar. Amma qeyd edeyim ki, Adil Qeybulla həmişə siyasətdə olub. Adil Qeybulla uzun illər Müsavat Partiyasının divan üzvü olub, Müsavat Partiyasının səhiyyə tip komissiyasının rəhbəri olub, siyasi məhbus olub. Yəni, Adil Qeybulla nə vaxt siyasətdən kənar olub? İndi də Adil Hərəkatının... Adil Hərəkatının funksionerlərindəndir. Əsas yəni, oldu ki, Adil Qeybulla niyə siyasətə qarışır ifadəsi, yəqin informasiyası olmayıb tamaşaçımıza. Tural bəy, bu Tofiq Yaqublunun səhhətinə bağlı son məlumatlar necədir? Mən bayaq oxudum ki, deyəsən maliyyə qəbulunu tamamilə dayandırır. Mən də onu oxudum. Bəy, əslində, bugün Tofiq bəyin vəziyyəti bilirsiniz, elə bir vəziyyətdir ki, özündən daha çox deyəsən hamını maraqlandırır. Yəni, belə deyək də, özündən başqa kimlərsə daha çox dividend götürmək, kimlərsə daha çox siyasət eləmək uğrunda gedir. Çünki Tofiq bəy qalıb kənarda, onun adı üzərindən kimsə kiməsə hücum eləyir, kimsə kimsə ittiham eləyir, kimsə müdafiə eləyir. Bir adım mən bu deyəsən bunları. Eyni şey dedi, yəni elə Adil Qeybullanın özünə də onun üzərindən hücum olundu. Yəni bilirsiniz, Tofiq bəy, mən illərlə Tofiq bəylə eyni partiyədə mübarizə aparmışıq, divan üzvü olmuşuq bir yerdə. Çox möhkəm adamdır, əqidəli adamdır, amma onun sağlamlığı aclıq aksiyası ilə bir aksiyadır ki, biz də zamanında həbsxanada eləmişik, buna görə bizi Kars deyilən yer var, ora salıblar, yəni bu ümumiyyətlə siyasi fəaliyyətimiz dönəmində çox aclıq eləmişik. Amma aclıq aksiyası belədir ki, onun sağlamlıqda qalıcı olaraq vuracağı ziyanlar var. Yəni ki, biz bugün, hə, Tofiq bəy döz, bu təkcə iradə məsələsi deyil ki, hə, mənim iradəm möhkəmdə aclığa dözəcəm, bədənin dözməmə ehtimalı. Və mən düşünürəm ki, Tofiq bəy barəsində olan ədalətsizlik, haqsızlıq tez bir zamanda iqtidar tərəfindən aradan qaldırılmalıdır. Yəni, mən bugün Tofiq bəyə deyə bilmərəm ki, Tofiq bəy niyə aclıq eləyirsən, niyə bu qədər özünə zülm eləyirsən? Çünki adamın azadlığı əlindən alınır. Göz görə-görə adam şərrənib və 4 il, 3 ay kimi fantastik bir həbs cəzasına məruz qalıb. Bu adam neynəsin? Yəni, təslim olsun, geçsin 4 ildə ömrünü yenə həbsxanada qoysun. Yəni, bu sualları təbii ki, biz Tofiq bəyə verə bilməliyik, amma təbii ki, mən narahatam. Çünki yenə qeyd edirik, sabah bir fərmanla Tofiq bəy azadlığa bıraxıla bilər, bir əf fərmanla və yaxud da ki, apellyasiya məhkəməsinin hansısa qərarına yenə azadlığına qovuşa bilər. Çünki siz də bilirsiniz, biz də bilirik ki, Azərbaycanda hər şey bir siyasi iradədən asılıdır. Amma bu
acdığın vura biləcəyi, səhhətinə vura biləcəyi ziyanlar aradan qalxmaya bilər və yaşı da və təbii, yəni bilirsiniz, elə ola bilər ki, daha toxic və sağlam həyat tərzi sürməyini mümkünsüz qılar. O baxımdan Tofiq bəy özünü qorumalıdır. Biz Tofiq Yaqublu və tək Tofiq Yaqublu yox, bilirsiniz, biz tək Tofiq Yaqublu deyəndə digər siyasi məhbusları da ədalətsizlik eləmiş oluruq. Məsələn, Babək Həsənov var, Qarabağ qazisidir və bədənində qəlpədir. Asif Yusifli var, hələ də onun ayağındakı problemlər bəllidir. 200-ə yaxın siyasi məhbus var ki, onlar da haqsız yerə həbs olunublar və bu dəqiqə məhbəsdədirlər. Sadəcə olaraq gündəm olmayıblar, gündəmə gələ bilmirlər deyə yaddan çıxıb da unudulublar. Yəni bu insanların hamısı bir imza ilə həll olunmalıdır. Mən artıq bunu dəfələrlə təkrar eləmişəm, Əvəz bəy. Sizin efirdən də bir daha təkrar edirəm. Təklif edirəm ki, böyük bir amnistiya aktı qəbul olunsun və yaxud da əfv fərmanı imzalansın. Tofiq Yaqubusu, Asif Yusifli, Məmməd İbrahimi, Fuad Qəhrəmanlısı, digər Babək Hüseyin, digər bütün siyasi məhbuslar azadlıqlarına qovuşsun. Tək siyasi məhbuslar yox, ümumiyyətlə minlərlə insanın azadlığına qovuşsun. Niyə də yox, niyə də, yəni kiçik oğruluq, az ağır cinayətlər, hansı ki o cinayətlərin sanksiyasında, yəni cəza hissəsində xəbərdarlıq da var. Məsələn, bizim hakimlər maşallah elə bir insanlıqlarını unudublar. Yəni ki, məsəl üçün deyək də, kiçik bir cinayət əməlidir, bunun sanksiyasında var ki xəbərdarlıq, şərti cəza və yaxud da ki cərimə, ən son həddə odur ki, həbs qəti imkan tədbiri. Məhz həbs qəti imkan tədbirini seçirlər. O adamın ictimai təhlükəsizliyi, məsələn, baxmırlar ki, ictimaiyyət təhlükə törədirmi, törətmirmi, bu bunun birinci cinayətidirmi, bunun ailə durumu, sağlamlıq durumu, heç bir şey nəzərə alınmır. Elə bir ki, yarışa durublar bir-birlərindən ki, hansı hakim, hansı belə deyək də, cinayət olmuş və yaxud da şərlənmiş adama daha çox cəza verəcək. Bu baxımdan amnistiya aktının qəbul olunması, əfv fərmanının imzalanması tam yerinə düşər. Mən Tofiq bəyin əslində mülki xəstəxanaya köçürülməsini pozitiv addım kimi qiymətləndirirəm. Yəni bu pozitiv addımı atılacaq digər addımların qaranquşu kimi qiymətləndirmək istəyirəm. Çünki mən hər halda xoş xəbər idi. Təbii. Mən xoş xəbər yazdım biraz. Sizi qarət ki, nəyə xoş xəbər? Aləm mənim üstümə gəldi, nəyə xoş xəbər? Yox, bəy, o bilirsiniz, siz indi siz illərdir siyasi jurnalistika ilə məşğulsunuz. Bu siyasətin içində siz bilirsiniz ki, hakimiyyətin belə jestləri idi. Bəziləri durub deyə bilər ki, "A bu nə jestdir?" Adamların xəbəri yoxdur ki, bir çoxlarının, məsələn, siz olmuşsunuz da Kürdəxanda. Kürdəxanlı xəstəxanasını görmüşsünüz da. 4 mərtəbəli belə mükəmməl bir xəstəxanası var. Aparar dora, orada da belə Kürdəxanda qalmırdı. Kürdəxan kənə çəhəndir. Şüvəlanda. Yəni istəsəydi, amma bunu mülkü xəstəxanaya köçürüblərsə bu jestdir. Və bunu öz ailə dostunun nəzarətində veriblər. Bu da önəmlidir. Çünki bilirsiniz, pentensiyar xidmətinin özünün tibbi personalı var və onlar cavab edirlər bu məsələlərə. Yəni bunlar jestdir və mən ümid edirəm ki, tez bir zamanda bu jest tamamlanar və Tofiq Yaqublu hak etdiyi azadlığa qovuşar. Bu arada mən bir məsələni oxudum, Əvəz bəy. Əli Əhmədovun bir müsahibəsi var. Orada indi güya ki, Tofiq Yaqublunun vəziyyətindən istifadə edən müxalifət haqqında bəli, söz deyilir. Məsələn, uğursuz müsahibə idi indiki məqam üçün. Deyir ki, törətdiyi cinayətin haqlı olaraq cəzasını çəkən Tofiq Yaqublunun aclıq aksiyası üzərindən bəziləri dividend qazanmaq istəyir və koma vəziyyətinə düşmüş müxalifət güya ki, bu aclıq aksiyasını istifadə edib dirilməyə çalışır. İndi bu nə ritorik? Yəni bu əslində bilirsiniz, bu əslində Ədalət Vəliyev, özür istəyir, bəli, prezidentin adından siyasi partiyalarla görüşür. Zəifinlə də güclüsünlə, bəli. Mən bu prosesi o qədər də məqbul, yəni normal gedən, axarında gedən prosesdə hesab eləmirəm. Dəfələrində biz burada bunu müzakirə eləmişik, yerlən gedir filan filan. Sən də baş nazirin mavinsin. Bu niyə bəy, prezidentin özünün ağzından çıxır ki, islahat eləmək lazımdır, islahatlara gedirik, yeni konfigurasiya qurulur, məhkəmə sistemində islahatlara ehtiyac var, düzdür ya yox, və yaxud da ki, ölkə daxilində 5-ci kolon var ki, bunlar vəziyyətin gərginləşməsində maraqlıdır. Bunu prezident deyir, qeyd edir. Buradan da Əli Əhmədov qeyd edir ki,
Yox, bu haqlı yerə, lap haqlı yerə, tutalım ki o həmin o şəxslə Tofiq Yaqublu çəkişib. 4 il, 3 ay iş vermək olar. Öz nazir balalarınız getdi bahalı 200-300 minlik maşınlarla sadə o fəhlənin, kasıbın küsümüz üzərindən keçdi, öldürdülər. Heç 2 il içərdə oturmadılar. Düzdür, o biri Əli, o Qaçqınkom Əli Həsənovun nəvəsi və yaxud da o digərlərinin nəvələri, balaları, getdi insanları diri-diri ayaqla, küçələrdə ayaqlayırlar. Heç onlara deyən yoxdur, amma deyir, 4-3 ay haqlı alın. Rejissorumuza atdım mən, yaxşı yadıma sağlı Turan bəy. Əli Əhmədov madam gəldi gündəliyə, o zaman mən onun haqqında bugün yayınlanan və hələ də cavab verilməyən, bəli, mən də o maraqlı bir yazını da diqqətə çatdıraq, onu da işləndiraq, Əli Əhmədov da ona cavab versin. Yəni, Tofiq Yaqublu 4 il 3 ay alıbsa, onda sən nə Əli Əhmədov da buna haqlı olaraq törənən cinayət deyilsə, sizin də o cinayətlərinizi zəhmət olmasa o rəsimləri verək, Tural bəy, icazənizdə mən də onu buyurun. Bu gördüyünüz Maşdağ qəsəbəsindəki 2 hektardan çox ərazidə deməli baş nazirin müavini, Yeni Azərbaycan Partiyası sədrinin müavini, icra katibi Əli Əhmədovun malikanəsidir, əziz tamaşaçılar. Deməli 2 hektardan çox ərazidə Maşdağ qəsəbəsində özü və ailəsinə aid 6-7 mənzilin olduğu ərazidə 2 ədəd hovuz mövcuddur. Mən bu sizdən soruşacağım. Bu nə deməkdir, qardaş? Adam beyni başı yer. Bunların hamısı şey kim yaşayır? Bu şey deyirəm, bunlar nə ilə yaşayır? Niyə belə eləyirlər? 2 hektar bunda, 3,7 hektar Ramiz Mehdi, 5 hektar Ermənilərdən çox bunlar işğal edir. Qarabağdan çox bunlar işğal edir. Nə bilim, 1000 hektar İlham Əliyevin Salyanda, 600 hektar Ramiz Mehdiyevin, 275 hektar Qalina, nə bilim, Mikhailovun adı, yoxsa Arutyunov adı, onun, bu nə baş verir? Özü və ailəsinə ait 6-7 mənzilin olduğu ərazidə 2 ədəd hovuz mövcuddur. Yaxınlarında bacısı Şuranın da bağ evi var. Bu qədər sərbət azmış kimi işlətdiyi fəhlələrin də pulunu vermədən, təmirdən sonra təhdid edərək qovmuş adamdır. Ha, Əli Əhmədovu da həmin o mən o siyahıya əlavə elədim. O, məndə bir məmur siyahısı var. İş adamlarından pulunu alırlar, vermirlər qardaş, vermir. Deməli, işlətdiyi fəhlələrin də pulunu vermədən, təmirdən sonra təhdid edərək qovmuş adamdır. Çıxıb ədalətdən, qanundan danışır. İstirahət günləri ora tez-tez Əli Həsənov, Bahar Muradova, Siyavuş Novruzov, Mübariz Qurbanlı, Məzahir Pənahov, Zahid Oruc və digərləri yığışırlar. Yəqin ki, ölkəni və sizi daha necə tanımaq barədə söhbət edirlər. Əziz tamaşaçılar, bu Həbib Müntəzirin tanınmış bloger və bu məsələlərdə artıq cavab versinlər, ittihamdır, ittiham silir ləkədir filan, ittiham eləsin, ittihama cavab versinlər, həmin o qeyd olunan ərazi məlum, o Məşdağ ərazidir, qeyd olunan ərazi məlum, desinlər ki, baxın, bu ərazi bizim adımızda deyil, filan kəsindir, behmən kəsindir, çıxsınlar desinlər, deyə bilməzlər axı bəy, çünki yenə qeyd edirəm, ermənilərdən çox bunlar işğal edib, Azərbaycan xalqına vurulan zərbədə ən azı ermənilər qədər də bunlar zərbə vurub, ziyan vurub, yiyiblər, talıyıblar, dağıdıblar, dövlətin dövlət kimi formalaşmasına mani olublar, feodal düşüncə ilə, belə deyə o geri qafalı düşüncə ilə ki, dövlət dövlət deyil. Baxın, bugün biz nəyə danışırıq? Siyasi məhbus. 21-ci əsrdə Tofiq bəy, Tofiq bəy deyirəm, Əvəz bəy, siyasi məhbusdan danışmaq nə deməkdir? 21-ci əsrdə siyasi məhbus nə deməkdir? Mən sənin kimi düşünmürəm deyə məni həbs eləmək bolşevik təfəkkürüdür. Bolşevik düşüncəsidir və artıq bu arxeikdir, yəni bu geridə qalmışlıqdır. Sən 200 artıq adamı saxla ki, nədir bu mənim kimi düşünmür, bu mənim kimi danışmır. Qardaş, belə olmaz. Bu olmayacaq da. Ya bunu siz könüllü şəkildə dəyişəcəksiniz, əvəz bəy. Ya da xalqın o daşma nöqtəsi artıq yaxınlaşır. Mən istəmirəm o daşma nöqtəsi baş versin və xalq qalxıb hamısını kürüyüb dənizə töksün. Yəni, bunun fəsadları da var. Amma imkan verməyin də belə olsun. Qardaş, bu insanları niyə cana yığırsınız. Baxın, hər şeydə cana yığırlar. Elə mən geri gəlmək, cana yığma məsələsini dedi, indi hər sahədən danışaq. Pandemiya ilə bağlı bilirsiniz də, bir həftədir bu restoranlar, kafelər açılıb, bir həftədir. Düşüblər vergilər, icra hakimiyyəti nümayəndəsi, vergilərin nümayəndəsi, bir də səhv eləmirəmsə,
Daxili İşlər Nazirinin nümayəndəsi kimsə düşüblər obyektlərə, əllərində metrə. Məsələn, bir stol qoyub, 4 dənə stol. Ölçürlər. Sən cərimələnsən 200 manat. Niyə? Burada metrə yarımlıq stol ətrafında məsafə gözlənilmir. Və ya da sən cərimələnsən 200 manat, 2000 manat. Niyə? Sənin maskan burnunu örtmür, ağzı örtmür. Və bir mənalı şəkildə girdikləri hər yeri cərimələyirlər. Yəni bu işmar dəstək olmaqda. Əksinə bəy özü xəbərdarlıq elə ki, növbəti dəfə məsəl birinci dəfə 200 manat, ikinci dəfə bu səhv olunarsa 2000 manat. Və siz də bilirsiniz, biz də bilirik ki, onların o operativ qərargah qoyduğu utopik göstərişlər var, utopik belə deyək şərtlər. Hansı restoranda əvəz və 6 nəfər metr 1 metr məsafə ilə otura biləcək masa var. O nə boyda, neçə diametri olmalıdır ki, 6 nəfər orada otursun, aralarında da 1 metr olsa, yəni metrə yarım. Elə oturmaq. Ya o mümkündürmü? Və yaxud da sən deyirsən ki, sən kafe işlədirsən, kafenin içindəsən də tutal, aşpazsan, qabiyonsan, sən 9 saat ağzında maska dur. Mümkündür bu Əvəz bəy. Sonra da bugün o həmin o nədir bizim Rəşad Mahmudov ha? Rəşad o da çıxıb deyir ki, sən demə sərtləşdirilmiş karantin qaydaları ümumi bu pandemiyaya heç bir əhəmiyyəti yox imiş, əksinə ziyanı var imiş. Qardaş, siz bir qərar verin, sonra gəlin bu yazıq fağırın canına çökün, 200 manat, 2000 manat, 500 manat bir cərməliyində. Zaten yayıb bərbat elədiniz, yəni kənd təsərrüfatı bərbat günə düşdü. Onu oxuyaq. Buyurun oxuyun. Rəşad Mahmudov. Baxın, dövləti insanların üzərində eksperiment edirlər, ey bunlar. Biz bunu təkrar edəm, buralarda deymişik. Hələ indi onların qaydalarına görə də iqtisadiyyatı çöktürürlər, iqtisadiyyatın belini qırırlar. Deməli Rəşad Mahmudov bir tanınmış ürək cərrahıdır, deputatdır, millət vəkili Dəziz Samışaşı. Millət vəkili kimi deyəmərəm, həkim kimi çox savadlı həkimdir. Həkim kimi də yaxşı həkimdir. Mən tanıyıram o, bizim tələbə yoldaşımız olur. Elçi bəyin ilk 50 nəfərlik qrupunda Türkiyə göndərilən adamlardan biridir. Və Rəşad Mahmudov həm də bu operativ qərargahda tez-tez çıxış edib. Rəşad Mahmudovun çox maraqlı bir təsbiti var. Deyir ki, artıq konkret qərar verildi, ağır sərtləşdirilmiş karantin rejimlərinin COVID-19 virusu ilə mübarizədə heç bir faydasının olmadığı, hətta zərərinin daha çox olduğu sübut olundu. Əslində, zərərinin çox olduğunu hamı bilirdi. Amma tibbi nöqteyi nəzərdən faydasına görə karantin olunurdu, amma görüldü ki, faydası da yoxdur. Bundan sonra ən ağır pik hadisələr olsa belə parklarımız bağlanmayacaq. Bizim məsafəli yürüş edib, maskamızı istifadə etdikdən sonra həyat olduğu kimi davam edəcək. Əvvəlki məhdudiyyətlərin bizim üçün yaratdığı fiziki passivlik mənfi nəticəsini verir. İdmançılarda bunu görürük. Bu hamımıza aiddir. Virusa görə zərərlər dəydi, hesablamaların düzgün aparılmadığı tələblər oldu. Bu bütün dünya üçün keçərli oldu. Bu payızdan sonra istər peyvənd olsun, istər olmasın, gələcək üçün artıq rahat nəfəs alınacaq zamana giriləcək. Bu COVID-19 da digər virus xəstəlikləri kimi olacaq. Qardaş, ay Tural bəy, indi pis çıxmasın. Bizim o 5 ayımız nə oldu? Aylardır, bən niyə burada öldürürüm? Bizim 5 ayımız nə oldu? Bizim o xalqdan uğurladığınız 5 ay... Qulla, cərimələr... Stres, batan iş yerləri, sökən iqtisadiyyat, birinin atası öldü, gələ bilmədi, birinin balası xəstələndi, gələ bilmədi. Və bunların qarşılığını, bunların hesabını kim verəcək? Yəni bu təbibin çıxartdığı nə oyundur? Ümumiyyətlə, bu təbib nə oyundur? Bu təbib nə məsələdir? Ay, Əvəz bəy, siz bəlkə bilirsiniz, mənə izləyim. İcbari tipi sığorta agentliyi bir. Təbib ki, Səhiyyə Naziri üçün. Arkadaş, bu nədir, nə oyundur? Yox. Yəni ki, bu hər öz dairəmdə yaxın olan adama bir vəzifə təsis edib, ona bir yaxasına qalstuk salıb, sənə də bir vəzifə verəcəm, altına da bir Mercedes qoyacam, get kef elə. Budur, yəni bu nə oyundur, nə hoqqat çıxardırlar. Dünyanın harasında bir səhiyyə, üç orqan nəzarət edir. Harasında var bu. O, nemis, faşist Almaniyasında var idi. Hitlerin sevdiyi, indi Mein Kampf'ı tərzümə elətdirmiş adam ki, Hitlerin sevdiyi taktikalardan biri oydu. Eyni işi iki müxtəlif struktura tapışırıb, bir-birindən rəqabət apartdırırlar. Ya bu metoddur, bu təbiblə Səhiyyə Naziri, Səhiyyə Naziri birimizdən dərdi bir kimə deyəsən. Görülür ki, bizim hələ Oktay Şirəliyevdən xəbər yoxdur.
Oktay küsüb, lan səmini, Oktay küsüb ki, o deyir, deyir ki, gedin, deyir, bəy deyirlər, gəl, deyir ki, kim geyib, yeməyin yaxşı yerini yemini. Oktay Şirəliyevə deyiblər ki, qardaş, belə deyir ki, gedin, xəstəxanaları kimə vermişsiniz, o elə danışsın, mən niyə danışıram? Bu belədir, Amin bayramında məlum oldu ki, ultra biznesmen, adamın tipdən zəyyədən anlayışı yox, biliyi yox, savadı yox, varsa hanı? Adam da pul kazanmakla məşğuldur. Baxın, bizim bir yaxın dostumuzun atasında COVID-19 testi qoyulub. Bu da belə olub. Da, mən ki, özel şirkətə, özel bir müəssisəyə müraciət ediblər. Onlar da COVID qoyub, nə bilim, ağ ciyərində buzlu şişə tapıblar filan. İki də top kimidir maşallah. Bir də iki gün qızdırması olub filan. Bir həyacanla dostumuz zəng eləyib, bəs 108 gəlin filan eləyin, bu aparın test var. Yox, biz özümüz deyil, test götürəcəyik, özümüz cavab verəcəyik, ondan sonra baxacaq. Gəlin, test götürmək, 3 gündə hələ xəbər yoxdur adamlarda. Yəni, hələ sabah deyəcək. Bəlkə bu COVID-dir, 3 gün bunu niyə bıraxırsan çölə? 3 gün bu yaxşı, o neyinə məldi? İndi düzdür, o dostumuz özü müalicə elətdirməyə çalışır, nə bilim, o vitamindir, sistem filan. Ya bu nə sistemdir? Adam deyir ki, qardaş, mən özüm test vermişəm, məndə belə bir şübhə var, deyilə, yox, biz özümüz gəlir, götürək. Yaxşı, sən əgər o özəl şirkətə, özəl şirkət deməyək, şirkət də deyirəm, özəl xəstəxanaya, özəl klinikaya inanmırsan, ona nə lisensiya verib oturtmursan orada, cəmaatı göndər. Sonra pullarını aldı. Bu da monopol yaptı. Yani mende aldı. Ya bilmirəm bəy, bir testi məndə keç. Qəribə bir yanaşma var. Deyəsən bu COVID-19 Azərbaycanda ancaq o ayrılan 3 milyardı talamaq olub. Yəni bir baxın elə xəstələnən xəstələndi, ölən öldü, sağalan sağaldı. Buna baxın bu pulları nadiyat oldu. Və ən önəmli adamlardan biri də çıxır deyir ki, onlar hər şeydə ziyanımız boş şeymiş. Boş şeymiş. Yalandan evdə oturduq, yalandan nəqliyyatı bağladıq, yalandan iş yerlərini və bərbərlər bağlıydı. Biz Robinson Crusoe oxşuyurduq evlərdə oturmuşduq, saç baş basmış bizi. Yə, bərbərə qədər bağladın ki, olmaz. İndi də bel-belə insanlar avtobusa mindirirlər, Əvəz bəy. Amma gedirlər insanlar bir, məsələn, ictimai yaşa obyektində 5 nəfər bir stolun arxasında oturanda 6 nəfər onu gəlirlər ki, qardaş olmaz bizi cərməliyirlər. Bəs o avtobusda gündə də yanır, gündə də baxı basın biri yanır. A, belə şey olmaz. Elə baxı basın, valla elə baxı basın, elə hamısı toptan yansın. Elə hamısı yansın, bəy, ki, onlar adamlara nə zülüm edirlər o qarımız avtobusda. Sizi görsəydiniz, bəy, bir dənə bir qaz çıxırdı, frenə bir vulkandır. Bəy, bu avtobusdan içində adam daşıyırlar. 4 dənə maşını söndürə bilmir. Onlar bilmirəm, o avtobuslarda siz olubsunuz mu? Mən bir neçə dəfə o avtobusdan istifadə eləmişəm. O baxıbusun mətbuat xidmətindən danışmışam, status yazmışam. Demişəm ki, valla bu baxıbus bu cəmatın başına bir oyun açacaq. Ona özəl taksilərdən betət sürürlər, yol nəqliyyat hadisələrinin rejini almırlar. Bir dəfə maşını sürürdüm, üstümə yeriyir, üstümə minir. Deyirəm, ha kişi, sən indi deyirəm, mən buradan qaçmasam, sən mənim üstümdən keçirsin, deyir hələ. Sığortası var, bir şey var. Yəni, buna, bunadır mı? Bakı nəqliyyat agentliyi. Sizin yollarda yaratdığınız o nizam, demirəm başınıza dəyilsin, amma elə olmaz da, amma elə olmaz. Tural bəy, gəl bu söhbətimizi bayaq elə Tofiq Yarqulunun üzərindən siyasi məhbuslara girdik və siz də təklif elədiniz ki, ya bir geniş amnistiyə, ya bir böyük deyək ki, əf olsun. Kəsində prezident istədiyi zaman əf verə bilər. Bəli, müstəsna səlahiyyətdir. Müstəsna səlahiyyətdir, məclis yığılana amnistiya verənə. Say limiti yox, nə qədər istəsə, neçə nəfər istəsə bütün həbsxanaları açıb bıraxa bilər. Amma biz hələ təbii nə deyirik, az ağır cinayət törətmiş, artıq belə deyək, bəlli bir yaşı keçmiş və yaxud da cəzasının 3-də 1-ni, 3-də 2-sini çəkmiş insanlar niyə də bıraxmasın? Və ilk növbədə təbii ki, Əvəz bəy, siyasi məhbuslar, başda da Tofiq Yaqublu olmaqla. Siz bugün bu Zahid Möhtərəm Zahid Orucun bəli. Böyük bir yazısı çıxıb, əziz tamaşaçılar, Allah nə qədərdir də, nə qədərdir də, böyük bir yazıdır, çox da maraqlı yazıdır. Bəli, çox nüanslara toxunur. Hə, çox da maraqlı yazıdır. Mən bilirsiniz bunu niyə deyirəm? Strateq az yayıb. O ilkin mənbə odur, orada yayılıb. Yeni kursdan danışırıq. Biz bu haqda danışacaq. Mən güman ki, bu yazını oxuyandan sonra da bu haqda fikirlərimi bildirəcəm. Amma çox maraqlı
məqamlar var. Bəli. O məqamları hətta biz oxuduq, elə biraz da qoruduq, qaldıq ki, biz bu haqda hər gün danışırıq. Zahid Oruç da maraqlı insandır, çox böyük. Siz baxın, bu nüansını oxuyun istəyirsiniz. Siz baxın, bu çox bizim böyük, baxın, belə buradan bura qədər. Perspektiv yani, vəd edən siyasi bir, siyasi bir dühadır gerçəkdən və bu gənc dühanın bu yazısı önəmlidir. Niyə önəmlidir? Çünki Zahid Oruç indi hal-hazırda Azərbaycanın siyasi zirvəsindədir və Prezident İlham Əliyev deyəsən onun fikrinlə hesablaşır. O baxımdan bu yazı mənə çox maraqlı gəldi. İndi bir hissə oxuyacağım, amma əgər bu yeni kursun içində mən bilmirəm, siyasi məhbuslarla bir şeylər varmı orada bağlı? Yazını bütün oxuyandan sonra mən fikirlərimi deyəcəm. Məncə bu abzasda təqribi... Bu yeni kursun içində bütün bu məsələlərdən xilas olma məsələsi olmalıdır. Ümumiyyətlə, fəlsəfə dəyişməsi deyilir, amma... Görək, deyil o mən dəfələrlə deyiləm, davəliyəyim, onu proveliyəyim. İnanırıq, amma yoxlayarıq. Deməli, Zahid Orucun yazısından bir bölüm oxuyuram. İndi bütün komandasında gələcək naminə vahidliyi təmin etmək, siyasi sistemin və institusional təsisatların, milli ziyalıların, maraqlı bir şeydir, milli ziyalı anlayışını, maraqlı. Birinci dəfədir mən, birinci dəfə hakimiyyətin ağzından bu sözü işləyirəm. Çünki biz həmişə yerli və milli, yəni o şey deyə, müstəmləkə aydınları yox, müstəmləkə aydınları var. Bax, Rus dili məsələsində ona görə gələcək. O müstəmləkə aydınlardır, bir çoxları. Müstəmləkə aydını nə deyil? Baxın, nə deyil Çingiz Mustafayev yoxsa Abdullayev. Rus dilində səlis danışan ağıllı, intellektual və istedadlı insanlardır. Anlamadım. Yəni Rusca danışan ağıllı, istedadlı və insanlar bəs Azərbaycan dilində danışanlar kimdir? Çingiz Abdullayev. Ha, milli ziyalıların və ictimai rəy liderlərinin. Bu da maraqlı. Bu da önəmli. İctimai rəy liderləri. Dövlət orbitinə qaytarılmasına nail olmaq. Bax, burada indi biz əgər deyiriksə ki, bu biz səmimi yazılsa, burada yazılmayıb hakimiyyətin orbitinə, iqtidarın dövlət orbitinə. Dövlətin orbitinə. Çox bu önəmlidir. Zaman zaman danışmışıq. Bəli. Niyə adamları perik saldınız? Bəs bəli, o zaman Rəşad Mahmudov indi yazır ki, müxalif ola bilərsən, amma dövlətin orbitində olmalısan. Yəni, Granta, Avropaya, Amerikaya, Fransaya, Rusiyaya filanə bağlı yox, dövlətinə bağlı. Əgər bu olursa, yenə qeyd edirəm, Görək, hələ bir ümumiyyətlə yazıya da tam baxmaq lazımdır. Müxalif partiyalarla siyasi saziş, ictimai müqavilə ilə konsensus tapmaq çox önəmlidir. Konsensus səs çoxluğu deyil. Razılıq, razılıq. Mütləq razılıq olmalıdır. Konsensus tapmaq və parlamentdən kənar qüvvələrin büdcədən maliyyələşdirilməsinə getməklə çox önəmlidir. Bilirsiniz də, bugün yəni tamaşaçılarımız bilməyə bilər, yalnız parlamentdə təmsil olunan siyasi partiyalar büdcədən maliyyələşir. Yəni ki, əgər sənin parlamentdə deputatın yoxdursa, sən partiyalara büdcədən maliyyələşmirsən. Yaxşı, mən büdcədən maliyyələşmirəmsə və biznes qadağandırsa və qrant almaq qadağandırsa, kənardan maliyyələşə bilmərəmsə, onda bu yazıq partiya nə ilə dolansın? Nəylə kirə versin, nəylə belə deyək də işçilərini saxlasın, təbliğat aparsın, təşviqat aparsın. Deməli, davam edirəm əziz tamaşaçılar. Deməli, parlamentdən kənar qüvvələrin büdcədən maliyyələşdirilməsinə getməklə onların sosial aqressivliyini, xaricdən asılılığını azaltmaq, həmçinin dövlət şuralarında, idarəçilikdə iştiraka cəlb etməklə münasibətləri hüquqi müstəviyə qaytarmaq. Baxın, etiraf var, hüquqi müstəviyə qaytarmaq. Artıq, yəni iqtidar müxalifət münasibətləri hüquq zəminində olmalıdır. Artıq kriminal olmamalıdır siyasətdə. Baxın, nə deyil? Kriminal deyil. Baxın, Tofiq Yaqubluya qiymət o siyasi zəmində verilməlidir. Yəni, o siyasətçidir, onu məhkəmələrlə və ya da polislə, şərləmələrlə yox. Yəni, cinayətkar, kriminal bir durumla yox. Sözü tənzimləmə. Təbii. Sən Tofiq Yaqublunun, Əvəz Zeynalının, Tural Abbasının, kimsəninsə başqa Əli Kərimlinin və s. Çıxışlarına, sözlərinə, arqumentlərinə, çıxışla, sözlə tənzimləməlisiniz. Yoxsa polisinin bankdadır, polis, təbim, kim? DTX. Deməli, baxın, özə bax, burada var, dövlət şuralarında
idarəçilər, idarəçilikdə iştiraka cəlb etməkdir. Nə deyirdik? Prezident yanında ictimai şura yaradılsın, operativ qərargaha ictimai insanlar daxil olunsun. Müxalifət cəlb olunmaz. Zaten bax, nəzarət mexanizmi odur. Əvəzə, dünyada zaten müxalifətin əsas funksiyasından biri nəzarət mexanizmidir. Yəni, xalqın adından nəzarət eləmək. Yoxsa sən 2 milyard pul ayırırsan, 2 milyar pul ayıran sən, xərcləyən sən, nəzarət eləyən sən. Burada obyektivlik, şəffaflıq hanı, qanunu verən sən, çıxardan sən, icra eləyən sən, yoxlayan sən. Müxalifət yox. Yanı, müxalifət də yox. Onda da belə anormal durma düşür dövrə. Fərhad bəy siz deyildi, məsuliyyəti bölüşmək. Bəli, bəli. Sonra, deməli, siyasi mədəniyyəti bərpa edərək diyaloq mühitini daim çalışan və qərarlarla irəliyə gedən bir müstəviyə çevirmək. Bu adam tam mənada siyasi uzlaşma, doğrudan mı? Yani, çox önəmli bir şey. Orada qeyd olunur. Diyaloqun nəticəli diyaloq, yəni ki, görüşmək xətrinə yox. Bəli. Yəni ki, orada qərarlarla irəliyə gedən, yəni, çünki bir diyaloq olduysa, bir ünsiyyət olduysa, o nəticəsi daimi, yəni müvəqqəti yox. Məsələn, ictimai palata tipli bir şey. Ola bilər ictimai. Var bir çox dövlətlərdə var. Niyə bir dövlətin müxalifəti və iqtidarı 3 aydan bir, 4 aydan bir, 6 aydan bir bir araya gəlib, ya qapalı, ya açıq şəkildə diskussiyalara aparılmamalı, fikir mübadiləsi aparmasın, davam niyə yox? Davam edin, Zahid Oruc. Siyasi mədəniyyəti bərpa edərək, destabillik doğuran mənəvi terroru durdurmaq. Kim yaratmışdı ki bunu? Kim yaratmışdı? Burada siz biraz bir etiraf nədir? Baxın, əgər sən özündən zəifi sıxarsansa, yəni polisindən, həbsindən, onun əmlakını talamaqdan, o da nə edəcək bəy? Onun əlində yeganə çıxış yolu nə olacaq? Söyüş söymək. Mənəvi terror deyəndə bu nəzərdə tutur. Siz onu deyil, onlardan qorxurlar. Amma bu mühiti o yaradır. Etiraf var ki, biz, baxın, normal siyasi münasibət bəsləməmişik deyə insanlara. Onlar da məcbur olub qeyri-adekvat bizə cavab ver, söyüşdür. Belə deyək, o terror necə olur meydana çıxır? Sən gedirsən ordunla yüzünü əzirsən, o da bacarmışsın, bombanı bağlı, özün partladı. Mənəvi terror da burada daha çox söyüş, sosial şəbəkələrdə ki, agresiya güman edir. Axı, bunu siz yaratdınız axı. İndi o ayrı məsələ. Yəni, əslində bu gözəl analiz. Bax, müxalifət iqtidar münasibəti, müxalifət iqtidar və cəmiyyət əslində münasibətlərinin bu kiçik abzasında çox gözəl analiz olub. Budur vəziyyət. Davam edir. Yeni kommunikasiya inqilabının gətirdiyi çağırışlara hazır olmaq. Kommunikasiya inqilabı. Allah iceberg yerindən tərbənsin. Azərbaycan hökuməti anlasın ki, doğrudan da mən bu Zahid Oruca Fuşenin, Ardıcılığın, Taliyranın nəvəsi zat demişəm, yanılmamışam görünür ki. Həm də yeni kitablar oxuyub, hiss olunur. Deməli, bu məsələləri şükür Azərbaycanda hakimiyyət anlamalıdır. Anlamalıdır yeni kommunikasiya. Siz də bax, bu deyənlərə Fuşe, Taliyran deyin. Bu yaxşı, bu pis deyir, vay. Yaxşı deyir, vay. Taliyranın nəvəsi deyir. Bizə eşitmirlər. Heç olmasa qoyun özlərinkini eşitsinlər ki. Zahid, Oruc, belə yekə-yekə şeylər yazır. Sağ olsun, alqışlayıram. Necə ki, Zahid, Oruc canlı yayınlarda gəlib, müstəqil, sərt, yumşaq, tamaşaçıların da rəyinlə suallara cavab verməyib, mən gözələ gözəl demək. Anlata bildim mi? Yəni, siz qardaş, bunu yazırsınız, lap gözəl. Amma bunu bir diskusiyalarla bir gəlin. Bunların da ayrıca mediyası var, bunların da ayrıca baxışları var. Yəni, hər şey belə olmur, Tural bəy. Hər şey açıq şəkildə, rahat şəkildə müzakirə. Amma doğrudan da mən bu yazının bu motivlərini alqışlayıram. Burada çünki önəmlidir. Hələ bu, indi bu oxunur, hələ axırıncı cümləni oxuyur. Əliyevin qurduğu yeni xalq hakimiyyətinin ali məramıdır. Bəli, göz burada artıq bu yuxarıda qeyd olunan fikirlərin özünün əslində olmadığını, bu yeni kursun ali məramının olduğunu, yəni Əliyevin kursunun, İlham Əliyevin kursunun. Yəni, dolayısıyla bu, belə deyək də, bu əgər deyilən doğrudursa, hakimiyyətin yürütdüyü, dediyi ki, bizim yeni xəttimiz, yeni kursumuz var, onun müxalifət, cəmiyyət, iqtidar münasibətləri olan hissəsidir. İndi burada maraqlı bir-iki məqam da var. Deyil, bir yerdə də deyil ki, burada ən böyük dəsti xətt Zahid Orucun keşke yazını tam oxuya bilsəydik, daha rahat analiz edəyərdik, amma onu da edəyərik. Burada ən böyük dəsti xətt uğurlu məmur karyerasını yaşayanları da kölgədən çıxarmaq. Bəli, bəli.
Millətinə ləyaqətlə xidmət edənləri göstərməyi bacarmaq. Burada artıq öz daxillərində olan iqtidarın indiyə qədər o tayfa bazdır, qrup bazdır, yerli bazdır. İctimai fikirdə daşlaşmış, vurulmuş adamlar gerçəkliyini dəyişdirmək. Bəli. Hadirə cəbirlərdən yox, dəyişdirmə bax. Həm də baxın, vurulmuş adamlar gerçəkliyini dəyişmək. Bu o deməkdir ki, bizim iqtidarda işləyən, məsəl üçün Namiq Abbasov kimi adamları yenidən qaytarmaq. Ola bilər. Vurulmuş adamlar gerçəkliyini dəyişmək çox önəmlidir. Çünki bu iqtidar adamı vurdu mu, adam ölənə qədər getdi. Kadrların rotasiyasını normal hadisə kimi cəmiyyətə qəbul etdirmək tamamilə maraqlı məqamdır. Və yeni nəslin qarşısında fərqli bir elit olduğunu göstərmək ən böyük vəzifə. Amma bu fərqli bir elitə burada maraqlı məqamlar var. Fərqli bir elitə də quzunu öpən Harvard məzunu olmamalıdır. Bu millətin dilindən danışılmalıdır. Bu milləti bölməməlidir. Bu millətin, deyək ki, regional üstünlüklər bir regionun digər regiona üstünlüyünü saxlamamalıdır. Baxın, təbii ki, elədir. Baxın, bu indi biz Zahid bəyin bu yazısının yeni kursun bəyanı mı olduğunu, yoxsa özünün və o rəhbəri olduğu Sosial Tədqiqatlar Mərkəzinin bir layihəsi olduğunu mu tam deyə bilmərik də? İndi biz yazıdan tam anlaşılmır. Biz güman elə ki, bu yeni kursdur. Və burada baxın, özlərinin daxili vəziyyəti, yəni iqtidarın daxili vəziyyəti haqqında kiçik bir hissə var. Yazır ki, hakimiyyətin hansı qolunda olursan ol, özünü qorumaq hissi, özünü qorumaq hissi hüquqa deyil, qəyyumçuluğa dayanacaqsa, yəni hüquqa deyil, qəyyumçuluğa, bu mənim dairəm, qəyyumçuluğa dayanacaqsa, dəyişən konjunkturdan asılı olaraq adamlar bütün etik dəyərləri tapdalayıb, sağ qalmaq üçün çarpışacaqsa, yəni burada artıq bilirsiniz də, tək mən vəzifədə qalmam, bu hakimiyyəti yürütdük, elan etdiyin ideyalara və siyasi əqidəyə bağlılıq hamının gözündə əriyib yox olacaqsa, siyasətdə gərək başını deyil, sifətini qoruyasan kəlamı elə belə deyilməyib. Heydər Əliyev irsinin saxta müdafiəçilərə ehtiyacı yoxdur. Yəni, dolayısıyla Zahid Oruz qeyd edir ki, baxın, bugünkü hakimiyyət daxilindəki o vurulanlar, qalxanlar bu prinsiplərə söykənməməlidir. Kim müxalifət daha çox söyəcək, kim hakimiyyətə daha çox yaltaqlanacaq və yaxud da bu kimi qonu, biz bu sizlə Sadalayı Vasif Talibovun oğlu general, nə bilim, Ramil Subovun oğlu general, İsa Dərbovun oğlu, Mehbaliyevin bir oğlu, polis rəzi, Batısı oğlu, icra başçısı, Ələsanovun qudası, Mehbaliyevin qudası, məsələn, Ələsanov. Yəni, bu qəyyumçuluq, tayfabazlıq və nəhayətində də Ramiz Mehdiyevin kürəkəninin etirafı var idi. Bizim tayfa, Ramiz müəllimin tayfası və yaxud da yeni qudalağımızın tayfası. Yəni, Zahid Orucun dediyi, əgər bu kursdursa, demək o tayfa bazlığından imtina olmalı. Bax, mən demirəm, bu belədir. Amma bu çox gözəl. Oxuduq, alqışlayırıq. Zahid Orucun özünün də fikri deyil məncə. Yox, yəni, mən inanmıram ki, yarsın, fikrini... dursun, belə şeylər yazsın. Yox, təbii ki, bu... Mən hesab edirəm ki, bu həm də İlham Əliyevin yeni kursudur. Zahid Oruc vasitəsindən bu deyilənlər olacaqsa, bu deyilənlər icra olunacaqsa, biz nə istəyirik? Biz də bunu istəyirik. Biz də dəstək verəcəyik. Şəxsən biz dəstək verəcəyik ki, elə qardaş, bax burada yazılanları elə və burada yazılanların qarşısında duran istər müxalifət, istər iqtidar, istər Rusiya, istər Amerika kim olur olsun biz bu məsələdə, bu islahatlarda bunu etmək istəyən qüvvənin yanında olacaq. Elin, deyir, kör nə istəyir? İki göz, biri əli, biri düz. Cəhənnəm ikisi də əyri olsun. Tək elin, tək bu düşmənçiliyi aradan qalsın. Orada düzdür. Mən siyasi dustaqlarla, məhbuslarla bağlı bir şey görmədim. Yazını ümumiyyətlə bir də oxuyacağım. Təbii ki, o məqamı axtarır. Yəqin ki, burada o yazının içində bəlkə də qeyd olunur, amma bu mümkünsüzdür axı. Bütün bunları eləmək üçün sən siyasi məhbus anlayışı qalmalıdır. Təbii ki, sənin türməndə siyasi məhbuslar qala-qala heç bir partiya rəhbəri, heç bir partiya lideri, müxalifiyyətçi partiya lideri və yaxud da qeyd elədiyi kimi o rəy liderlər var. Cəmiyyətdə elə insanlar var ki, partiya rəhbəri deyil, bir şeydir, amma rəy liderlərdir. Cəmiyyətə təsir etmək. Heç kim deyil, amma rəy liderdir, təbii ki. Bax,
bunlardan heç biri gəlib rahatlıqla, hakimiyyətlə oturub bu proseslərdə iştirak edə bilməyəcək. Çünki sabah sən gedib o prosesdə iştirak edəcəksən, evinə qayıdanda görəcəksən ki, 3 dənə siyasi məhbusun ailə üzvləri gəlib oturub qapının ağzında ki, hansı islahatdan danışırsan, mənim evladım bu gün haqsız yerə, məsəl üçün də həbsdədir, həbsxanada. Nə deyəcəksən ona? Və o prosesin hansı hüquqi və ya da mənəvi legitimliyi olacaq? Hüquqin mənəvi legitimliyi olmayacaq. O baxımdan bu siyasi məhbus problemi artıq bitməlidir. Siyasi məhbus problemi sıfırlandırılmalıdır. Yeni həbs komissiyası yaradılıb. Yəni nisbətən onun içindəki o köhnə kürüşlər, o biz adları oxuduq siz burada Məlahət Həsənovadan tutun Mehbalıyeva qədər, Bəxtiyar Əliyev. Yəni o artıq belə heykəlləşmiş adamlar var idi orada, heç bir şey yaramayanlar. Onlar da uzaqlaşdırılıb, nisbətən yenilənib, nisbətən orada belə deyim, müxalifətlə normal münasibətləri olan cəmiyyət arasında azdan çoxdan nüfuzu olan bəzi insanlar daxil olub. Bu insanlar təqdim eləsinlər, qorxmasınlar, hazırlasınlar o siyahları. Başda da qeyd şərtsiz o beynəlxalq təşkilatların elan elədiyi ki, bizim yerli təşkilatların təbii ki, təqdimatıyla 200-ə yaxın siyasi məhbusu açın, bıraxın qardaş. Və onlar kifayət qədər çox yatıblar, deyil mi? Bəli, zaten çox da. Mövsüm səbəb olur, gel 10-cu ildə artıq. Biz də eyni vaxtda tutmuşlar. Həbsdə biz məhkəməmiz paralel keçir. Zaten 10 il adamlar orada içəridə. Adam 2010-cu ilin sonu 11-in əvvəlləri tutub. 10 ildə artıq insanlar həbsdə. 2011-in yanvarı Mövsüm Səmədov elə tutmuşdu. Sonra da onun dəstəsi tutdu. Hə. Qardaş, Talib Bağırzadə zaten neçə dəfə yatıb. 3-cü dəfə də həbsdə. Bu da artıq məlumdur ki, bu tam siyasi bir çalar var Nardaran hadisələrində. Və qəribədir, baxın, Nardaran hadisələri və yaxud da digər, bunları eləyənlər artıq həbs olunublar. Yəni də bu əməliyyatı aparan generallar filanlar, hamısı həbs olunub filan olunub. Amma bunların apardığı cinayət işi, elə bilin ki, bir hakimi tuturlar, Əvəz bəy, hakimi tuturlar, deyirlər ki, bu korrupsiyonerdir, bu rüşvətxordur, bu hakim pul belə deyək, müqabilində qərarlar çıxardıb, hökmlər verib, bu saxtakar hakimdir, tuturlar, həbs eləyib, içəri basırlar. Ancaq o hakimin həbs elədiyi məhbuslar içəridədir. Qarış, bu ədalətsiz hakim, ədalətsiz qərar verib türməni doldurub. Sən bu hakimi tutursansa, onun tutduqlarını niyə bıraxmırsan? MT-nin hadisələrində eynə, tutan generallar içəri gəlir. Nə qədər içəridə haqsız yerə yatan məhbuslar var, amma bu MT-nin o, nədir, badə qaldırıb deyən ki, mən bunu saxlayıram. Çovdarovda artıq çıxıb. Çovdarovun 10 il əvvəl bəlkə də həbsxanaya bastırdığı insanlar hələ də həbsdədir, Çovdarov çıxır. Və yaxud da o digər generalların, və yaxud da polis olsun, və yaxud da məhkəmə olsun. Yəni, bax, sosial ədalət, Əvəz bəy, xalqın gözündə sosial ədalət bərpa olunmadıqca, bu bütün danışılanlar, bütün deyilənlər söz olaraq qalacaq. O, hansısa dövlətdə aparabla işıqfor cüzüblər yollara. Bir həftə sonra görüblər ki, cəmiyyət bunu qəbul eləmədi. İşıqfora baxan yoxdur, insanlar öz-özünü tənzimli və bütün cəmiyyətdə cəmələyə bilmirlər, maşınları, insanları filan. Amma artıq bir formalaşmış, bir belə deyək, daxili bir özlərinin qaydaları və qanunları və onunla yaşadır və işıqforları yığışdırdılar. Yox, illa da dirətmədilər o cəmiyyətdə ki, olsan buna tabir. Əgər işıqforun funksiyası nədir? Məsələn, hərəkətin tənzimlənməsi, nəqliyyatın və yaxud da piyadaların hərəkətini tənzimləmək. Əgər cəmiyyət bunu öz-özlüyündə edirsə, nə ehtiyac var? İndi baxın, bizdə də sən əgər cəmiyyətdə o legitimliyi almırsan, sən qayınlığını ver, qayda ver, cəmiyyət onu ədalətli, doğru, dürüst hesab eləmirsə, sənlə barışmayacaq. O Zahid bəyində qeyd elədiyi ki, var idi, mənəvi terror davam eləyəcək. O mənəvi terror sosial şəbəkələrdəki mənəvi terrordur. Mən məsəl üçün söyüşün, təhqirin, ulağın tərəfində deyiləm. Amma üzr istəyirəm, uşaq pulunu uşaq olmayan dövlətlərdə verirlər, deyən Səyavuş Novruzovu 8 uşağı olan ata necə söyməsin sosial şəbəkədə? Söyməyə bilərsiniz Əvəz bəy. Və yaxud da ki, Əli Əhmədov deyir ki, törətdiyi cinayətə görə 4-3 ay almış Tofiq Yaqublu. Bunu adi Tofiq Yaqublu'nun ailə üzvləri, tərəfdaşda qovm əqrabası necə söyməsin? Onu verdik da, Əli Əhmədovun o malikanələri, o 2 hektardakı pulu, hansı o malikanələri, hansı halal zəhmətlə alıb, onu ortaya qoysun 1700 maaşla. Əziz təmsilçilər, deməli 1500-ə qədər insan canlı yayındadır, cəmi 407 like var, ona görə də bəyənim var, ona görə xaric edirəm. O qədər maraqlı danışırsınız ki, deyəndən. Maraqlı gedir deyə tamaşaçılarınızı danışır və mən hiss edirəm ki, efirdə vurulma
var. Onu mən hiss edirəm, çünki bayaqdan müəyyən bir yerdə durur və paylaşım və bəyənim çox olanda, əziz tamaşaçılar, o vurulmanın da qarşısını biz ala bilirik. Yəni, bunlar normal bir şeylərdir, bəyənin, paylaşın və çox maraqlı söhbətlər gedir burada, maraqlı da hələ bir mövzumuz var ileridə. Bəzi məqamları oxuyum. Boş-boş danışırsınız, danışmağa nə verirlər? Niye? Bakın bey. Hayır olmaz. Sen buradan zahmet olmasa. Bey, bakın ben Kondes bey o ittama bir ben bir cevap veririm indi sizde. Bakın. Burada iki nefer. Yok, burada iki nefer. Evvel Zeynallı jurnalist kimi ben siyasetçiyim ve danışırım. Bu boş ben, boş danışırsız diyen adamların hiçbiri buralara girmesin. Koy olsun. Kaçın bakın, biz dolu dolu danışanlara bak. Diğerlerine diye. Bakın Evvel bey hep soğumlusuz. Əmlakınız talanıb, redaksiya darmadağın olunub, qəzetinizin çapı dayandırılıb, haqsızlığa məruz qalmışsınız, repressiyalara məruz qalmışsınız. Mən 18 yaşımdan neçə meydanlarda siyasi məhbus olmuşsunuz, həbs olmuşsunuz. Siyasi məhbus olmuşam, dəfələrlə inzibati həbsxana artıq mən əzbər tanıyır, inzibati saxlama təhsilxanası, sütqalıqlı, sütqalıqla. Həbs olmuşam, universitetdən oxuduğum magistr pilləsindən qovulmuşuq, döyülmüşük, söylmüşük, qovmenqravadan tədrid olunmuşuq, meydanlarda olmuşuq, vurulmuşuq. Yəni biz bu danışmağı hak etmək üçün bu yolu keçmişik. Həm də, bundan artıq neyini yəni? Həm də adamlar, yox, mən getməliyəm, bilmirəm, nə anlayırlar? Ay, qardaş, Azərbaycana canlı yayın gətirmişik. Canlı yayında Rusiyanın problemlərini əldir. Mən xalqa minnət qoymuram, mən bunu həm də özümüzün adaqlıdır. Bu bəzi trollardır ki, trollardır. Adam öz adlarını yazmayan, yazmayacaq dərəcədə cəsarətsiz adamdır. O adamlara demək olar ki, bir dəfə hansısa mitingdə iştirakçı kimi iştirak edəmsən, baxın bəy, bugün qaldırılan bütün o cinayət işləri var, kütləvi aksiyalar, böyük əksəriyyətində təşkilatçı kimi bizim adımız var. Bugün qaldırsınlar arxivləri, hamısını biz nəinki iştirakçı olmuşuq, aksiyon təşkilatçısı olmuşuq, adımızı qoymuşuq, ünvanımızı qoymuşuq və gəliblər bizə aparıb. İndi də adımızı qoyuruq, ünvanımızı qoyuruq, canlı yayında başımızı qoyuruq. Bak, qapımız plastik qapıdır çöldən, bu da plastik qapıdır. İndi bazı Tavlovun oğlu gəlsə bura, maşallah boy puxunu da 2 metrə yaxındır. İraq olsun, İraq olsun, elədir. İraq olma, İraq olsun. Yəni bu baxımdan... Nazib Tarbovun oğlu çox mədəni, Heydər Əliyevdən dərs alan. Amma təqzib vermədi, o təhdidi ona görə ehtiyat eləmək lazımdır. O məsələlərdə tamamilə haqlısınız. Azərbaycanda çoxlu iri adamlar var. Bəli. Və biz də heç də narahat deyilik. Heç bir zamanda heç kim bizə müdaxilə eləməməlidir. Ən azından studiyamızda eləməməlidir, deyilmi? Təbii. Deməli, burada bir maraqlı şərh var. Mahmud Bəkirov yazır ki, Salam Əvəz bəy, bugün Azərbaycan tarixinin 7-ci sinif dərsliyinin Qarabağı, 7-ci sinif dərsliyində Qarabağı arsaq kimi qələmə veriblər. Bu dövlətə xəyanətdir, xahiş edirəm, mövzunu ictimailəşdirin. Yoldaşım Rus sektorunda oxuyub, amma 91-93-cü illərdə Qarabağda vuruşub. İndi də vətənpərvər ailədən gəlir. Təbii ki, bəy, burada biz Rus dinlilərin hamısını... Rus sektoru məsələsinə yanaşaq. Bu bir sualı da, burada bir maraqlı bir məqam diqqətimi çəkdi. Bizim bir vətəndaşımız var. Deməli, hörmətlə Əvəz müəllim, əgər ki bu kanal xalq üçündürsə, niyə mənim dərdimi dinləmirsiniz? Dövlət Məşğulluq Xidmətinin rəisi Mustafa Abbasbəyli, mənim oğlum Muradzadə Ziyanı qanunsuz yerə işdən azad edib, Cəlilabaddan Mirhəbib. Ay Mirhəbib müəllim, mən sənə başına dövdüm. Birincisi, bu məsələlərlə nəzir samışırsa, bizi şantaj eləməyin, heç kim, çox xahiş edirəm. Şikayətimizi yazdınız, yüzlərlə vətəndaş şikayət yazır. Biz ona baxırıq, onu imkan olduğu mərtəbədə səsləndiririk. Bu məsələni də mən 2 gün əvvəl oxumuşam, danışmışam, demişəm, o Mustafa Abbas Bəyliyə də nə deməmişəm ta, onun nazirinə nə deməmişəm, neçə dəfə işıqlandıraq, qardaş, yazırsınız, heç olmasa izləyin da. Mən belə şeylər ümumiyyətlə anlamıram. Və adamlar zəng edir, bircə mənim adımı çək, qardaş, belə eləməyin, belə olmaz, əsləmişəm. İnsanları qınamayın, insanlar o qədər dövlətdən müddərini kəsiblər, adiyyatın qanadını müddərini kəsiblər. Onu danışmışıq, siz indi bizi burada itham ediniz ki, bəs siz necə xalqın kanalısınız, bəs siz necə tamaşaçısınız ki, öz heç olmasa müraciətinizdən sonra bir baxın, görün ki, biz sizdən danışmışıq, yoxsa yox. Bəli, uman yerdən güsəllərdir. Sabunçu rayonu icra hakimiyyətinin başçısı Adil xanla yazıblar.
obyektlərdədir, qapı-qapı gəzir bu toxunulmaz icra başına dur deyən yoxdur, öz maddi marağı naminə. Ölkədə biri yazır, islahatsad yoxdur, məktəbdə direktor girən kimi müəllimədən dərsə görə pul istədi, həkimdən çıxmaq üçün sümqayda açıqsa pul istədilər, hanı islahat, məktəblərdə yenə yığım ha yığımdır, bax bu məsələlərin hamısı eyni zamanda da bu üst-üstə gəlir. Mən o qadının şəkilini göndərmişəm mi? Göndərirəm bu məktəb direktoru təyin olunan deməli. Məktəb direktoru təyin olunan kimi. Baxın, 300 nömrəli məktəbin direktoru sifdə elədi. Bakı şəhər Binəqədi rayon ərazisində yerləşən 300 nömrəli tam orta məktəbin direktoru İradə Xəlilova. Onun şəklini atdım, zəhmət olmasa verin. Birinci sinifə gələn uşaqların valideynlərindən 50 manatdan pul alır. Niyə, nə deyil? O vaxtda 17 ildir direktor işləyən İradə Xəlilova jurnalistlə əlaqə saxlayanda rüşvət sözünü işləyən kimi telefonu üzünə bağlayıb. İndi bir yandan Təhsil Nazirliyinin belə problemləri var, Turan Bey. Təhsil Naziri təzə gəlib, turlar yenə yığılır, direktorların əvvəlki qaydada davam edirlər. O biri yandan, başqa bir yandan bu Rus təhsili məsələsi gündəmə çıxır. Bəli, burada biz mən Rus dilli məsələsini, Rus dilli sektorların belə deyək də bölmələrin məktəblərdə yaradılması, bunun inkişafı, bununla bağlı danışmazdan əvvəl qeyd edeyim ki, burada kimsə rus dilliləri aşağılamaq və yaxud da onları xüsusi təbəqə ilan eləmək fikrində deyil. Onların içində çox keyfiyyətli insanlar. Bizim mənim ən yaxın dostum, elə birinci müavinim Əhəd Məmməddə həm orta məktəbi rus bölməsində bitirib, həm də universiteti rus bölməsində bitirib. Çox Azərbaycan dillilərdən daha çox bu vətən üçün vuruşub, həbs olunub, tutulub, dövülüb, söylüb, indidən mübarizəsini davam elətdirir. Bu göstərici deyil. Biz demirik ki, hər rus dilli Rusiyanın filanın belə deyə agentidir, bunları məhv eləmək yox. Amma biz deyirik ki, bizim məktəblər niyə rus dilli üretməlidir? Yəni olub, zamanında biz Rusiyanın əsarətində olmuşuq, 70 il SSR-nin tərkibində olmuşuq, ondan qabar çağ Rusiyasında olmuşuq. İstərsəniz o vaxtı biz SSR-nin dönəmində necə deyə bilərdik ki, Rus sektorlarını ləğv edin, adamı gözünü çıxardar, həbs eləyərdə, güllələyərdə və necə ki olurdu da. Amma indi biz müstəqil dövlət isə, biz o hər xarici dilin bir limiti var da, məsələn, Rus dilini də bilməli, İngilis dilini də, Fransızı da, Almanı da, Farsı da. Çünki biz bu dillərdə dünya ilə ünsiyyətdə, bu olmalıdır. Amma biz artıq gəlib bu dilləri fərq eləmir. Bu rus dili olsun, fars dili olsun, ingilis dili olsun, hansı dil olur olsun. Bizim öz dilimizlə rəqabət aparacaq səviyyə çatdırmalı deyilik. O təhlükə, o həddə çatdırmalı deyil. Niyə bugün biz Bakı küçələrində gedəndə Azərbaycan dilindən yanaşı rus dilində danışıqlar eşitməliyik? Niyə? Hansı Moskvada eşitmişsiniz kimlərsə Azərbaycanca danışdım. Tam Azərbaycanca qoydum bir qırağa. Görmüşsünüz Moskva küçələrində insanlar bir-birindən ingiliscə danışsın. Və yaxud Fransız küçələrində ingiliscə danışsınlar. İngilis küçələrində Fransızca da. Yox, bir dil, bir millətin, bir dövlətin əsas atributlarından biridir. Və biz öz əlimizlə yeni-yeni, yəni rus dilli bölmələrin artırılması, onların inkişafını belə deyək, səbəb olmaqla elə bilin ki, o elektoratın daha da böyüməsi, daha da gələcəkdə fəsadlar verməsinə imkan yaratmış olur. Qarışı qoy, həftədə məsələn xarici dil kimi həftədə 6 saat qoy. Yəni hər gün rus dili keçirsin, hər gün ingilis dili, amma dillərdən biri olaraq da əsas dil kimi yox. Azərbaycan Respublikası Konstitusiyasında yazılıb. Yəni Azərbaycan Respublikasının Dövlət dili Azərbaycan dilidir. İndi onun biz Türk dilidir. İndi yazılıb Azərbaycan dili, olsun Azərbaycan dili. Amma daha sən gətirib bu, biz bax, milli azlıq da deyil Rusda. Bilirsiniz, məsələn, ola bilər hansısa milli azlıq ola. Məsəl üçün, biz Cənubi Azərbaycanda Türk dilinin, məktəblərdə Türk dilinin tədrisinin tərəfdarıyıq da, Türk dilində məktəblərdə. Niyə? Çünki İranın əhalisinin ən yaxşı halda 40% Azərbaycan türkcəsində danışır. Türk dillidir. Onların öz dilini itirməməkləri üçün. Amma bizim məktəblərlə, məktəblərin, rus dilli bölmələrin sayınla Azərbaycanda yaşayan rus kökənli Azərbaycan vətəndaşlarının sayını müqayisə edəndə dəfələrlə fərq var. Məsəl üçün deyək, 10 min Azərbaycanda rus kökənli vətəndaş varsa,
500 minlik rus dilli məktəb açılıb. Yəni 500 minlik əhaliyə xitab edən məktəblər. Yəni bu anormallıq olmalı deyil və belə bir termin var. Siz də eşitmiş olarsınız deyil. Kim hansı dildə danışırsa o dildə düşünür. Bəli baxın mən rus dilliyəmsə, Əvəz bəy, mən birbaşa avtomatik olaraq hansı kanallara baxacağam? Rus dilli kanallara baxacağam. Dilin hansıdır ona? Bəli, ona baxacağam. Rus dilli qəzetlər oxuyacağam, rus dilli nəşrlər oxuyacağam, rus dilli kitablar oxuyacağam və istər istəməz 21-ci əsrin işğalı elə tankla, topla deyil də, gələsən tankınla, topunla, bayrağını sancırsan ki, mən bu dövləti işğal elədim, əsarətə saldım, müstəmləkə elədim. 21-ci əsrin müstəmləkəsi mədəni, iqtisadi işğalçılıqdır. İqtisadi işğal necə olur? Məsələn, Çin bütün ətrafını iqtisadi baxımdan işğal edib. Özündən asılı vəziyyətə salıb, özünün böyük şirkətlərini həmin dövlətlər arasında yerləşdirib və o dövlətlərin bütün iqtisadiyyatı Çindən asılıdır. Və Çinə qarşı bir söz deyəndə necə ki, Amerika dünyanı dollarından şantaj edir, embargolarından şantaj edir. Yəni, Amerika dünyanı iqtisadi işğal edir. Amma bəzi belə deyə, dövlətlər var ki, mədəni işğalla məşğuldurlar. Məsəl üçün, beyinləri işğal edir. Rus dili buna hesablanıb. Niyə rus dilinin, məsəl üçün, Azərbaycanda rus dilli məktəblərin sayından Putin maraqlı olmalıdır. Niyə Əvəz bəy? Əgər bu Rusiyanın maraqlarına qulluq eləmirsə, Rusiya niyə hər dəfə gələndə bu məsələni qaldırır? Onda sabah İran da gəlsin burada Əvəz bəy. Desin ki, qardaş, məsəl üçün deyək, sizin 500 məktəbiniz rus dillidir. 250 məktəbdə fars dilli eləyin. Eləyəcəklər. Yəni bizim üçün rus dilindən fars dilinin heç bir fərqi yoxdur da, ikisi də xarici dildir. Niyə rus dili olar, fars dili olmaz? Burada bəzən məsəl üçün deyək, demək ki, biz öz dilimizə qayıtmalıyıq və öz dilimizi tədris eləməliyik. Kimsə rusca oxuyursa özü bilər. İndi danışsın, biz ona demirik ki, rusca danışma. Və əvəzlə bir nüans da qeyd edeyim. Azərbaycanın bu məsələdə şovinist olmadığı, bu məsələdə rasist olmadığı, yəni belə deyək də dil məsələsində olmadığının ən gözəl nümunəsi nədir? Adam doğulub Bakıda. Adamın 60-a yaxın yaşı var və adam hələ də Azərbaycanca danışa bilmir. Və danışmaq, Azərbaycan vətəndaşı danışmaq da istəmir. Və istəmir. Niyə? Demək biz görün nə qədər tolerant xalqıq ki, nə qədər dözümlü xalqıq ki, bu adam 60 yaşına qədər Azərbaycanda doğulub, oxuyub, böyüyüb, işləyib, pul qazanıb, var dövlət yığıb, yaşayıb və Azərbaycanca danışmağa ehtiyac duymayıb. Görün biz nə qədər xoş belə deyək də xoşgörülü insanıq ki, o insanları yad hiss elətdirməmişik. Amma bu demək deyil ki, qardaş sən mənim də dilimi dahi işə heçə sayda. Konkret bir nümunə də hörmətli Nəcməddin Sadıxov. Bəli, adını tələffüz edəyəm. Azərbaycana gəlib, Azərbaycanda işləyib, fəaliyyət göstərib, onlarla villaları. Və Azərbaycan ordusunun başında durur. Başındadır. 100 milyonlarla varidatı ki, o ayrı mövzudur, biz həmişə bunu danışırıq. Adam Azərbaycan dilində yox, müşavirəni rus dilində aparır. Özünün başda olduğu Azərbaycanlı generalların bəzilərini, rus dilini yaxşı bilməyənlərin yanında tərcüməçi ilə girdikləri haqqında sözlər dolaşır. Yəni bu necə ola bilər bu Azərbaycan dövləti necə? Sonra da nə deyirik? Baxın, bax, burada yenə məsəl üçün Türk belə deyək, qarda Türkiyə Cumhuriyyəti var da, Türkiyənin danışdığı dil Türk dilidir. Bizim də Türk dilimizdir. Dialekt fərqi var. Şirə fərqi. Bax, necə olur ki, həmin bu Əli Həsənov başda durduğu dönəmdə biz illərlə baxdığımız Türk sinemalarını Azərbaycanca tərcümə elədi və bizim bir dil... Yarışmaz da bir tərcümə. Bəli, baxın, tərcümə də yox. Bir dialektdən, bir şivədən başqa şivəyə tərcümə elətdirirlər bizə. Amma gedir bu qafalı insanlar məktə başdırırlar. İndi bax, onu o Türkiyədən qoymalı üzr istəyirəm, bir təyyarənin bagajına göndərməli arxaya. Ki, qardaş, sən mənim dilimi... Eyni dili sən şivəni yad dil kimi, xarici dil kimi sırmısan dövlətinə. Belə şey olar. Yaxşı, Türk, Osmanlı Türkçəsinə xarici dil deyən qapa Rusçaya necə milli yanaşa bilər? Necə bu da bizim dili? Qarşı oxumusan, vətən üçün eləmirsən, lap yaxşı, o məcburiyyətdən oxumusan. Məsələn, Hikmət Azizadə bizim deyib ki, nəsə deyib, Hikmət Azizadə başa düşdüyü, o oxuduğu dönəmdə rus dili filan deyilmək. Amma bu gündə... Cümhuriyyəti quranlar da rus dilli olurlar, nə olsun ki? Çünki o dönəmdə Türk dilində universitetlər yox idi, evet. Türk dilində məktəblər yox idi. Oxudu, başqa gəldi, cümhuriyyət qurdu. Burada oxuyan və onların başqa alternativi yox idi axı. Bəy, onların seçimi var idi ki, məsəl üçün türk dilli universitet, türk dilli texnikum və yaxud da rus dilli, onlar belə rus dilidir. Dövlət dili rus dilidir. Bəy, həm də
Fransızca təhsil olan var idi, Türkiye'den mezun olanlar var idi. Yani onların çok da zaten az idi Tural Bey. Ben niye maraqlı? 60 neçə ziyalımız olub, hamısı da Cümhuriyet Kuruluşu. Biz demir yaxı, biz demir yaxı, baxın Əvəz Bey, biz demirik ki Rus dilini ümumiyyətlə yığışdırırsın. Belki Ərəsən onunla bağlı maraqlı bir şey deyim, buyurun, yaxşı getirdim. Buyurun, buyurun, buyurun. Həmin Türk seriallarını burada Türk dilinə tərcümə elətdirəm. Azərbaycan Türkçəsini güya tərcümə elətdirəm. Onu bərbad edən adam indi Antalya'daki villasında istirahat edir. Villanın qiymətini də deyəcəm əziz tamaşaçılar. Bilmirəm, mən göndərirəm o şəkili vermək olarsa verin. Deyəsəm, bayaq da göndərmişəm. 30-35 milyon dollar arası. 30-35 milyon dollar. Rusiyada gelib orada, Türkiyədə də güya müalicə olunur. Ay, mənə maraqlıdır. Bu adamlar hakimiyyətə gələndə 35 qəpikləri var idi ciblərində. Bırak, mən o vaxtda danışmışam. Sarı bir 011 alanda, o ilk dəfə bir sarı 011 alıb. Olur da biz de abi, olsun, ailədə adam. Abi. Halal pulla kazan, Hacı Zeynal Abdin Tağıyev olub, ölənə qədər paltar şkafına, nəyə, dolabına, nəyə sürər. Oturanda sevinçlərindən ağlayıblar ki, bizim ayağımızı yoxdan. Bəs yaxşı, bəy, biz yenə deyirik, yaxşı yaşamaq hər insanın haqqıdır. Təbii ki. Filan. Amma bir, halal yolla, iki də, yəni o, belə deyək də, o siyasi baxımdan deyək, o qudurmamaq da, o bizim, bilmirəm, o sözün sinonimi nədir? Yəni, harınlamamaq şərtindən. Necə olur ki, Hacı Zeynaldun Tağıyev öz dolabında, hansı ki onun halal torpağından neft çıxmışdı, yəni nə büdcədən uğramışdı, nə kirdevədən uğramışdı, nə jurnalistlərin binasından uğramışdı. Öz ağlının hesabını, bəli. Torpağından neft çıxmışdı və onun sayəsində və ölənə qədər adam bənna paltarını paltar dolabından asılı saxladı və nə vaxtsa öz-özündə qürrələnəndə gedib o dolabı açıb baxırdı ki, ay Zeynal Abdin'da, sən busan, buradan gəlmirsən, hansı günlə qürrələnirsən. Yəni, bunların hərdən o köhnə şəkillərini göstərmək lazımdır ki, hara qürrələnirsiniz, kim olmuşsunuz siz, kim olmuşsunuz, indi kimsin? Yəni, ayaqqabının materialı nədən olur olsun, qızıldan da olsa, məşhur atalar sözümüz var, sarıq qızıldan da olsa, ayağı yeri ayaqdır da, yəni ayağa geyinir, heç kim sarıq qızıldan deyə başına qoymur. Düzdür, yəni sən əgər insanlığın yoxdursa, sənin əgər vətən sevgin, vətənpərvərliyin yoxdursa, sən isə milyonlar, milyardların olsun, yenə elə həmin adamsan. Elə həmin adam. Yəni bu görməmişdir, bu vəhşilik, sən milyona yaxın qaçqının var, sən gəyə 35 milyona bir lazımsan. Hələ sən oradan düşdü, şirkətlərimlə qürur duyuram, fəxr edirəm. Güya ki, ağır sərgələyib şirkət qurub. Yeganə Azərbaycan məmurudur, indi o qürur duyduğun şirkətlərinə gəl sahib çıxa, gəl onlarla yenə qürurdur. Bəy, çox təşəkkür edirəm. Mən təşəkkür edirəm, sağ olun. Rus dilli təhsil bütün hallarda olsun mu, olmasın? Bəy, Rus dilli ümumi təhsil olma. Nə ki Rus dilli? Azərbaycanda əsas Türk dili, Azərbaycan Türkçəsindən başqa təhsil olmamalıdır. Təhsil o əlavə xarici dil kimi keçirilə bilər. Yəni gücləndirilmiş Rus dili ola bilər, yəni belə deyək, gücləndirilmiş İngilis dili ola bilər və yaxud da ola bilər. Əvəz bəy, 2, 3, 4, 5 dənə maksimum da bu qədər kütləvi şəkildə yox. O da mütəxəssislər yetişdirmək şərtinə görə. Məktəblərdə Rus, indi düzdür, yazdı bəzi tamaşaçılarımız ki, onlar hamısı məktəb deyil, məktəblərdə Rus bölümü də var, amma nə dəxli var? Dəxli nədir uşaqlar Rusu keçmiş dərsi? Nə dəxli var? Biz baxın, mən Fars təmalülü məktəbdə keçmişəm. Bizim məktəbin adı 4 nömrəli humanitar fənlər gimnaziyası. Fars təmalülü humanitar fənlər gimnaziyası. Bizdə bütün dərslər Türkcə, Azərbaycanda keçirdi, amma hər gün Fars dil dərsi keçirdi və oradan çıxan gənclərin bir çoxu bu dəqiqə Fars dil mütəxəssislər. İxtisaslaşıblar və o sahədə mütəxəssis. Demək ki, kifayət edir. Şərt deyil ki, mən riyaziyyatı da farsça oxuyum, nə bilim, ədəbiyyatı da farsça oxuyum, digər fənləri də, həndəsəni də, tarixi də farsça oxuyum. Qardaş, bu nə ehtiyac var ki buna? Yəni elə bilin ki, yeni 5-ci kolon yetişdirirlər. 5-ci kolona eleman yetişdirirlər. Elə bilin, elektorat yetişdirirlər. Bu təbii ki, hamıya aid deyil. O təhsildən çıxan insanlar Azərbaycanın şərəfində bir siyaları var. Yox, o indi yetişdirilənlər 10 il, 20 il sonra hesablanır. O yer olacaq. Əslində o yer olacaq. Ona hesablanır zaten. Bəy, mən çox təşəkkür edirəm. Sağ olun. Moderatorumuzdan da xahiş edirəm ki, bir də bizim efirdə
boş boş danışırsınız, boş boş yazırsınız deyən herkesi blok edin. Boş boş danışıqlara qulağı asan adamlar bura gəlməsinlər. Və bayaq da mən müraciət edənlər dərhal sonra təxminən 300-400 bəyənim artdı. Əziz tamaşaçılar, çıxarkən də bəyənin, paylaşın, elə çıxın ki, saat 7-də canlı yayınımız olacaq. Dostum, qardaşım, Zaur Qəriboğlu ilə ölkədə və dünyada baş verən hadisələri analiz edəcəyik. İş adamlarının danışacaq, iş adamlarının bu yeni bir tendensiya olub, bəlkə də Tural Bey ilə bir dəfə o mövzuda danışdıq. Yəni, məmur icra başçısı öz səlahiyyətlərindən istifadə edir, dövlətin işini adamlara gördürür, ondan sonra da pulunu verir. Əli Əhmədov, baş nazirin mavini, özünə malikanə tikdirir, villa tikdirir. Ustanın pulunu vermez. Sizin gücünüz o ərqabları ustaya mı? Ustaya çatır. Bəs Məhəmməd Peyğəmbər demeyib mi ki, ustanın alın təri qurumadan onun pulunu verir? Bəli, alının təri qurumamış vermək. Görünür bunlar yaxşı müsəlmandır. Görünür yox, deyirlər. Görünür Sabir, böyük Mirzə Rəhbər Sabir, harada müsəlman görürəm, qorxuramı da bu tip adamları. Bu tip deyib, müsəlman elə şey deyərik. Sağ olun, əziz tamaşaçılar. Saat 7-də canlı yayında olacaq. Bizi izləməyə, bəyənməyə, paylaşmağa davam edin ki, bizə abunə olun ki, vaxtınız və vaxtımız hədər getməsin.